Avropa İttifaqı Ukraynadakı hərbi əməliyyatlarla əlaqədar Rusiyanın iş adamlarına və elitasının nümayəndələrinə qarşı yeni sanksiyalar tətbiq edəcək. Bu barədə İttifaqın Xarici İşlər və Təhlükəsizlik Siyasəti üzrə Ali Nümayəndəsi Josep Borrell bildirib. Stat, biz qara siyahıya oliqarxları da əlavə etməklə onu genişləndirəcəyik. Sistemdən mənfəət qazanan elitanı hədəfə alacağıq deyə Borrell qeyd edib.